Paytaxtımızda keçiriləcək ilk Avropa oyunlarının məşəlinin alovlandırılacağı tarix açıqlanıb. Bundan əlavə yarışın məşəlinin hansı şəhərlərdən keçəcəyi də bəlli olub. Bu barədə ANİS açıqlamasında Avropa oyunları əməliyyat komitəsinin korporativ direktoru İlçin Səfərov məlumat verib. 5 apreldən Bakı şəhərindən alov götürülərək bütün regionları sonra Naxçıvana, oradan Gəncəyə, yəni bütün regionu gəzir və bəzi rayonlarda hətta belə bir festivalların da keçirilməsi nəzərdə tutulub və onlara qədər də bu marşrutu biz artıq dəqiqləşdirmişik. Məşəlləri daşıyacaq məşhur insanlar haqqında isə hələ ki danışıqlar gedir və onların siyasi bir yaxın günlərdə sizə bildiriləcək.